الطيبين الطاهرين ولعن الدائم على أعدائهم أعداء الله من العان إلى لقاء الله. ما بعد، وقال الحكيم في كتاب الكريم: رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Allah'ın salamı olsun Hazreti İmam Hüseyin Aleyhisselam'a, onun Kərbəlasına ve başta İmam Zaman Ağa olmaqla bütün Əhl-i Beyt sevərlərə başsağlıq ərz edirik və bugünkü günlər çox artıq ağır və çətin bir günlərdir. Mühərrəm ayının əvvəlinci günündən müxtəlif mövzular ətrafında danışıq edirik, müxtəlif mövzulara toxunulur və mən elə düşündüm ki, Mühərrəm ayının əvvəlindən ta axırına qədər bir mövzu ətrafında danışım. Amma baxıram ki, suallar və gündəmdə olan hadisələr, gedişatlar və eyni zamanda da bu günləri hər il, hər vaxt olduğu kimi Peyğəmbər Əhl-i Beyti haqqında səhv düşüncələr insanların zehninə salmaqla və bu əzadarlıqları, bu məclisləri aradan aparmaq istəyirlər. Amma düşünmürlər ki, məclislərin tərtibatçısı, məclislərin təşkilatçısı Həzrət İmam Hüseyin Aleyhisselam elə özüdür və o özünün Kərbəla məktəbinin yaradıcısıdır və insanlar da onun çırağına, onun işığına, onun məktəbinə cəm olurlar. Və elə insanlar da var ki, heç özündən asılı olmayaraq o məclislərin sonda gəlir, iştirakçısına çevrilir və o məclisləri sevir və məclislərin içində olur. Bugünkü mövzumuz Həzrət İmam Hüseyin Aleyhisselamın məktəbində o məktəbə ağlamaq, o məktəbə göz yaşı tökmək haqqında ayə və hədislərə istərdim toxunum. Çünki bu günləri mövzuda görürük sosial şəbəkələrdə şəhidliyin zirvəsi haqqında və şəhadət haqqında danışılanda bir mətləb ortaya gəlir. O mətləb də bundan ibarətdir ki, onlar cənnət əhlidirlər. Onlar üçün niyə ağlayırıq biz? Onlar cənnətə daxil olublar. Bir insan, yəni Allahın ən gözəl lütfüne nəsib olubsa, bu insan üçün niyə ağlamaq lazımdır? Və belə tərz düşüncə tərzində olan mövzular ortaya getirilir. Amma düşünmürlər ki, şəhidlik düzdür, ali bir zirvədir. Amma şəhadət məktəbindən keçən insanların müsibətləri illər, min illər keçsə, heç vaxt yaddan çıxılmaz. Bizim başımıza gələn də müsibətlər, Kərbəla hadisəsi də heç vaxt unudulmaz. Mən sizin üçün maraqlı bir hadisəni istəyirəm deyəm, elə bu mövzuya girməmişdən əvvəl. Hardasa bir 5-6 il bundan öncə İngiltərədən nümayəndələr gəldi bizim məscidimizə, Murtuza Muxtarovun tikdirdiyi məscidə. Onlar biri İslamı qəbul eləmişdi, digərləri isə öz dinlərində idi. Sadəcə məscidə baxış elədilər, məscidin tikintisi ilə maraqlandılar və Azərbaycan milyonçusu haqqında maraqlandılar. Məscidin əzəmətli olmağı haqqında çox gözəl fikirlər irəli sürdülər ki, o illərdə məscid belə bir gözəl bir tikiliş formasında tikilib və mən onlarla bir yerdə minarəyə çıxdıqda onlar bir söz dedi. Dedi, burada məclislər keçirilir, əzadarlıqlar. Dedim, bəli. Dedi, mən bir dəfə İraq şəhərində olmuşam və İraq şəhərində olanda mən özüm İslam dinində deyiləm. Mənim dinim xaçpərəst dinidir, amma bütün dinlərə hörmətlə yanaşıram və bütün dinlərin qayda qanunlarına ehtiramla yanaşıram. Və onu da qeyd edeyim ki, bu məscidə gələndə məscidin öz hökmlərini öyrənib gəlmişəm. Burada dəstəmaz alıb gəlmək lazımdır, təmiz olmaq lazımdır. Yəni, bütün dinlərdə paklıq birinci önəm kəsb edir.
Və dedi, mən İraqda olanda gördüm cəmaat ağlayır və o ağlamaq məni ağlatdı. Özüm də bilmədim nə ağlayıram. Mən heç vaxt deyir ağlamamışam. Yəni belə deyim ki, ağlamamışam, nə üçün ağlamamışam? Yəni başıma bir ağrılı, azılı müsibət gəlməyib, həyatda sıxıntılar görməmişəm. Yəni böyüklərim, əzizlərim hamısı ziyalı, savadlı insanlardır, ağıllı insanlardır, imkanlı insanlardır. Həyatda çətin deyilən anlayışı mən yaşamamışam, görməmişəm. Və ağlamağın da səbəbləri olmalıdır, o səbəbləri də mən yaşamamışam. Amma Kərbəlada deyir, İraq şəhərində olanda mən ağladım özümdən asılı olmayaraq. Və sonra deyir, mən orada alimlərdən soruşdum ki, sizin göz yaşlarınız, sizin ağlamağınız məni ağlatdı. Və burada səbəb nədir? Artıq onu da deyim sənə, bunlar ərəbcə danışır. Mən çox sözləri də başa düşmürəm. Bilmirəm, bunlar nə deyirlər. Amma deyir, bir mətləb mənə özünə çox çəkdi. O mətləb də bundan ibarətdir ki, uşağın ölmə faciəsi. İndi bizim kənddə də olub bu, digər yerlərdə də olub. Bu günləri İraqda da, İranın özündə də var, İslam vilayətlərində var. Kərbəla hadisəsini şəbih kimi ortaya çıxadanlar var. Səhnələşdirirlər o hadisələri, insanlar baxırlar. Və o hadisəyə baxdıqda artıq insan neynəməlidir? Körpəsindən tutmuş, cavanından tutmuş, yaşlayacaqsan, o səhnəni görsün, ağlayacaqsan, göz yaşı tökəcəksən. Deyir, mənim üçün orada uşağın hadisəsi çox önəmli oldu. Bir ata öz balasını meydana getirər və öz şirinini qucağının içində öldürələr və bundan ağır bir faciə olmaq. Bu, həqiqətən ağlamalı bir faciədir. Bu, ən böyük faciədir. Bir insan olar ki, harasa gedə uşağı ölə, Allah göstərməsin. Və yaxud ona evin altında qala, yer altında qala, hadisələr ola. Amma bir də var ki, ata öz balasını meydana getirə, meydanda atanın gözünün qabağında balasını öldürələr. Bundan o yana müsibət ola bilməz. Və bundan o yana ata üçün ağır dərd ola bilməz. Və mən bu hadisəyə ağladım. Və sonra onun səbəbini soruşduqda, deyir, mənə orada bir dənə söz dedilər. Dedilər, hər bir insanın qəlbində mərhəmət anlayışı var. Hər bir insanda rəhmət və mərhəmət var qəlblərində. O qəlbi qaraldmaqda olar. O qəlbi mərhəmətlə sona qədər aparmaqda olar. Və o qəlbi qəddarlaşdırmaq da olar. O qəlbi rəhmətlə sonacan yönəltmək olar. Adamlar var, görürsən, elə ki, bir dənə hadisə gördükdə, bir dənə müsibət gördük, heç nə gözündən yaş gəlir, nə, elə bir sanki belə də olmalıdır. Artıq o qədər günah, o qədər haram iş görüb ki, qəddarlaşıb bu adam. Bu adamın qəlbində rəhm anlayışı yoxdur. Ona görə Kərbəla hadisəsi, o insanlar ki, bugün deyirlər ki, siz bu şəhidlərə ki, ağlayırsınız, insan əvvəla Kərbəla məktəbi dedikdə, insan özünü orada əvvəla görə, özünü orada yerləşdirə ki, mən bugün İmam Hüseynin yanındayam, İmam Hüseyn əleyhissalamın başına gələn müsibətlər və bir Peyğəmbər balası, Peyğəmbər əhl-i beytinin başına gələn müsibətləri insan özünküləşdirə və sonra ona göz yaşı tökər və ona sonra ağlayar. İmam Sadiq əleyhissalamdan hədisimiz var. İmam Sadiq əleyhissalam buyurur ki, hər kim Həzrəti İmam Hüseyn əleyhissalama ağlasa və ya bir kimsəni ağlatsa və ya bir insanın gözündə yaş hissi ola, Allah mütəal o gözündən çıxan yaş qədər onun günahının üstündən əfv edər, çəkər gedər. Əgər İmam Hüseyn əleyhissalama ağlayasan, görün İmam Hüseyn əleyhissalam kimdir? Başqa bir hədisində imam buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Hüseyn əleyhissalamın müsibətini danışır. Və danışdıqca Peyğəmbər xuda ağlayır. Qızı xanım Zəhra salamullah aleyha ağlayır. Atası İmam Hüseyn əleyhissalamın Əli ibn Əbi Talib ağlayır. Qardaşı İmam Həsən əleyhissalam ağlayır.
və bu müsibətə Əhl-i Beyt göz yaşı tökür. Peyğəmbər başın qaldıraraq bir söz deyir. Buyurur, hər kim mənim əziz balam Həzrəti Hüseynə ağlasa, bir damcı göz yaşı töksə, Allah onun axirətin günü məhşərdə heç vaxt ağlatmaz. Onun gözündən yaş gəlməz. Gələn yaş sevinç yaşı olur. Hər kim İmam Hüseynə ağlasa. Dünyada o ağalara ağla ginən ki, axirətdə onun əzabını çəkməyəsən. İmam Muhammed Baqir əleyhissalam buyurur, İmam Hüseyn əleyhissalamın müsibəti rəhm və mərhəmət sahibi olan insanlar üçün hər zaman göz yaşı getirən bir mərhələdir. Və bu mərhələdə çalış ağla ginən, ürəyini boşald ginən. Onsuz da bir gün insan, bəşər evladı bütün əməlləri qarşısında ağlayacaq. Amma Hüseyn əleyhissalam ağladığına görə sənə böyük bir neymət bəxş edəcək. Və o neymət bundan ibarətdir ki, o mərhələdə dünya həyatında sənə dəstək verən insanların gülüşünü görəcəksən. Amma sən ağladığın, göz yaşı tökdüyün insanın sənə şəfaətçi olduğunu görəcəksən. Və bu bizim hədislərimiz. Və nə qədər belə hədislər var ki, mən istəyirəm bir neçə Quran ayəsi də ağlamaq mövzusunda deyəm. Quranda müxtəlif ayətlər Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləmə nazil olub. Və o ayələrdən biri Quran-ı Kərimdə Yusif surəsinin 84 və 85-ci ayələridir. Bismillahirrahmanirrahim. وَقَدْ وَتَوَلَّى مِنْهُمْ وَقَالَ يَا لَيْتَنِي عَلَى الْيُوسِفِ وَعَيْدَنِ عَيْدَهُمْ İbn Hurma və huvel kazim. Allah Müteal Yusif surəsinin 84-cü ayəsində buyurur ki, Yaqub üz döndərərək öz evladlarından Yusif əleyhissalama göz yaşı töküb ağladı. Və o qədər ağladı ki, gözlərinə ağ gəldi artıq. Yəni, gözlərinin yaşı onun gözlərini ağartdı. Və insanlar belə dedilər, onlar dedilər, Yusifin intizarı, Yusif əleyhissalamın dərdi səni axır öldürəcək. 85-ci ayəsi artıq bununla tamamlanır. Yəni, sən o qədər ona ağladın, o qədər göz yaşı tökdün ki, Yusifin dərdi səni öldürəcək. Allah nə deyir? Ağlamaqdan sonra böyük bir mərhələ var. O mərhələ nicat mərhələsidir. O mərhələ sevinc mərhələsidir. O mərhələ qayıdış mərhələsidir. İndi baxağın, Həzrəti Yaqub əleyhissalamın hadisəsini çox incəliklərinə mən istəmirəm girəm və danışam. Yaqub nə qədər intizar çəkdi və nəticəsi neynən tamamlandı? O qədər ağladı, göz yaşı tökdü ki, Allah Müteal Yusifi də ona bağışladı. Yusifin köynəyini, yəni Həzrəti İshaq əleyhissalamın köynəyi ki, Yusifdəydi, o köynək də ona qaytarıldı və gözü də açıldı, şəfa tapdı. Ağlamaqla böyük bir nicata yetişdi. Böyük bir mərhələyə yetişdi. İlk dəfə Peyğəmbərlər sırasında dünya həyatında bilirsiniz kim ağlayır? Həzrəti Adəm əleyhissalam. Ne üçün ağlayıb Adəm əleyhissalam? Adəm əleyhissalam ilk bəşər evladı, bizim babamız ağlayıb ki, Allah onu bağışlasın. Allah onu əff eləsin. Bugünkü Ərəfatda insanlar bağışlanmağın, məğfirətini istəyiblər. Adəm əleyhissalam da orada bağışlanmağını istəyib. Gülə-gülə istəyirlər bağışlanmağı, yox. Bir adamın səhvi olanda gülə-gülə deyir ki, mən səhv eləmişəm. Belə bir söz olur, yox. İnsan öz səhvini etiraf eləyəndə çox kədərli olur ki, gəlin mən bunu eləməyəydim, mən bu işi görməyəydim.
və bu gün bu səhv eləmişəmsə, ilahim, mən günahkaram, təqsirkaram, məni əff et, məni bağışla yenə. Həzrət Adəm əleyhissalam ilk bəşər evladı ağlayıb. Tarixi mənbələrdə var ki, bir ağlamağı da Həzrət Adəmin, Həzrət İmam Hüseyin əleyhissalama görədir. Deyir, ey Adəm, sən bugün bağışlanmağın üçün ağlayırsan. Amma dünya hamı Həzrət İmam Hüseyni şəfaətçi qərar verəcək ki, ilahi, Hüseynə xatir bizi bağışla yenə. Ağlayacaqlar ki, İmam Hüseyin əleyhissalam onlara şəfaətçi olsun. Onlar bağışlansınlar. Diqqət edirsiniz, İmam Hüseyin müsibətini ağlayıb öz bağışlanmaqlarını istəyəcəklər. Ona görə İmam Musa Kazım əleyhissalam buyurur ki, İnsanın ağlamağı insanın dünya və axirət məsələlərində çox önəm kəsb eləyəcək. Quran ayəsinə yenə toxunuram. Allah İsra surəsində buyurur. Quranın İsra surəsinin 109-cu ayəsi. Allah mütəal buyurur ki, onlar üzrxahlığa düşüb ağlayırdılar. Və ağlaya-ağlaya ayaqları altında sıxıntı nəticə olduğu üçün onlar Allaha baş əyməyə, təzim eləməyə başladılar və artıq itaət yolunu ağlamaqla tapdılar. Quran-ı Kərimdə Allah mütəal buyurur ki, insanlar Allaha gedən yolu ağlamaqla tapdılar, itaət yolunu. Və bu yolda onlar həqiqətən sabit qədəm olub, düzgün yolla gedənlərdən oldular. Məryəm surəsinin 58-ci ayəsi geriq nə deyir? Bu ayədə Allah mütəal buyurur ki, mərhəmətli Allah ayələri oxuyub və ayələrdən özlərinə nəticə götürən insanlar səcdəyə qapandılar və səcdə halında ağladılar. Səcdə halında ağladılar. İmam Səccad əleyhissalam o qədər səcdələrdə ağlayırdı ki, deyir, biz imamı Kərbəla hadisəsindən sonra gülən görmədik. Və Səccad adı ona görədir ki, çoxlu səcdələrdə idi İmam Səccad. O qədər ağlayırdı ki, Allah da Quranın Məryəm surəsində buyurur ki, onlar səcdə halında Allaha təzim elədilər və ağladılar. Ağlamaqla Allah mütəal onları bağışlayanlardan etdi. Və başqa bir ayədə Allah mütəal Tövbə surəsinin 92-ci ayəsində Allah mütəal buyurur ki, bir dəstə cihad üçün Allahın huzuruna bir şey getirmədilər və onların gözləri doldu və pərişanlıq halda bu sözü dedilər, Allah bizi bağışlasın. Allah onların gözlərinin dolduğu üçün, özlərini təqsirkar bildikləri üçün günahlarını bağışlayanlardan elədi. Görün ayənin incəliyinə baxın. Hələ bir halda gözləri dolur, hələ ağlamır ha. İnsan var ki, ağlamaq həddində qəmlənir, kədərlənir, gözləri dolur, halı pisləşir. Allah deyir, bu halda mən onları bağışladım. Onlar ki, özlərini pərişan hiss etdilər, onları mən bağışladım və onları əfv elədim. Və sonuncu ayəmiz Nəcm surəsinin 47-ci ayəsi. Görün, nə gözəl deyir Allah. Deyir, güldürən də mənəm, ağladan da mənəm. Ağlayın ki, axirətinizi abad edin. Ayədən çox dərin mənalar çıxır. Deyir, güldürən mənəm, ağladan da mənəm. Ağlayın ki, Allah sizi əfv eləsin. İndi burada mən İmam Sadiq əleyhissalamın ağlamağın yolları mövzusunda bir hədisə toxunmaq istəyirəm. İmam Sadiq əleyhissalam buyurur ki, 7 dənə mərhələdə insan ağlamalıdır. Birinci, insan dünyada çətinliklərə düşdü, istər-istəməz ağlayacaq.
Elə ki, bir dənə çətinliyə düşdün, bir dənə sıxıntıya düşdün, çarə tapmadıqda hədəfin ağlamaqdır. İstəyir kim olursan ol. İstəyir şah ol, istəyir kim olursan ol. Çətin mərhələdə artıq sağın, solun və bilirsən ki, bunlar bu işləri görə bilmirlər. Nəticədə özün və Allahın qarşısında qalmısan. Hədəfin isə bir dənə özünü rahat eləmək üçün ağlamaqdır. Çətin mərhələlərdə dünyada mütləq ağlayacaqsan. İkinci buyurur ki, insan xəstəliyə düşdükdə ağlayacaq. Adam ki, xəstəliyə düşdü, naçar qalır. Həkim, təbib gəlir, bir söz deyir, adamlar bir söz deyir, hamısı deyir, şəfa tapacaqsan, bu cür. Bir anda özvə bağlandıqda bir dənə söz deyirsən. Ay Allah, məni sağalt yine, məni qurtar yine. Başlayırsan ağlamağa. Dünya şirindir də. Nə qədər biz desək ki, dünya fanidir, dünya boşdur, dünya belədir. Amma insan yaşamaq istəyir də. 139-cu ilində yaşayan bir insan sual edirlər ki, sən bu qədər ki yaşamısan, bərəkətli ömür verir, nə fikirləşirsən? Yəni, dünyadan yoruldun ya yox? Deyir ki, hələ mənim fikrim var yaşamağa. Yorulmaq nədir? Yorulmamışam, yaşamaq istəyirəm. 139 il yaşayır. 950 ilinci ilində Həzrəti Nuh ömrünün peyğəmbərlik ilində deyirlər, bu qədər ki ömrü sürdün, necə gördün bu ömrü? Deyir, ömür şirindir, axirət isə çox uzun və əbədi olacaq. Ölmək istəyirsən sualının cavabında deyir, ölümə hamımız yetişəcək. Amma dünyada elə maraqlı hadisələr var ki, istəyirəm görəm olar. Yəni, insan xəstəliyə düşəndə naçar qalır. Deyir, ilahi, mənim ömrümü biraz bərəkətli elə. Mənim bir ustadım var idi. Deyir, mən uşağı idim. 11 yaşım var idi. Hərarətim çox çətin idi, çox uzun idi. 41 dərəcə qızdırmada yatıram. Həkim 3 gündür mənim qızdırmamın hərarətimi aşağı sala bilmir. Birdən deyir, həkim mənim öz yatdığım otaqdan bayıra çıxdı və naçar qalan həkim bir dənə söz dedi atama. Qapı deyə açıq, bir dənə söz dedi. Mən bunu eşidəndə çox kədərləndim. Deyir, dedi ki, Allah heç bir ataya belə bir müsibəti göstərməz. Deyir, dedi ki, həkim ki, sən oğlun artıq ömrünü tamamlamaq üzrədir. İmkan varsa götür xəstəxanadan, apar evə. Artıq bunun hərarətini sala bilmirik və bu neçə gündə yemək yemir və bu bizlik deyil. Çarəsini tapa bilmirik. Deyir, bu söz mənim qulağımda 2-3 dəfə getdi bu həkimin dediyi. Qapı aralıdır, eşitdim sözü. Deyir, başladım ağlamağa. Ağladım. Deyir, birdən gördüm ki, bir nəfər qulağıma mənim bir dənə sözü dedi. Oğlum, ağlama. Sən ağlama. Sən niyyət elə ki, mən Qur'anı, Əhl-i Beyti sevən olacağım. Mütləq sən bu xəstəlikdən qurtaracaqsan. Deyir, içimdə dedim ki, Əhl-i Beyt kimdir? Qur'anı bilirəm, biz Əhl-i Beyti tanımıram. Dedilər, mütləq bu yolda sən öyrəncinəm və bu yolda söz ver bizə. Bizə söz ver ki, biz səni qurtaraq. Deyir, mən baxdım belə, deyir, belə elədimi? Ata, indi atam dayanıb qapının arxasında, həkimlə. Deyir, dedim, ata, mənə heç nə olmayacaq. İçimdən gəldi deyir bu söz. Mənə heç nə olmayacaq, mən yaşayacağam, mən ölməyəcəyəm, mən bu xəstəxanadan heç yenə aparmam. Deyir, həkimin gözləri doldu, başladı ağlamağa. Əks tərəf. Atam deyir, başladı ağlamağa, mən bunu hiss elədim. Gördüm, deyir, ağladılar bunlar. Amma deyir, mən də o hadisəyə onlara baxdıqda kövrəldim, ağladım. Və deyir, sabahı günü xəstəlikdən xilas oldum. O gündən bu günə qədər mən xəstəlik nə olduğunu hiss eləmirəm. Əhl-i Beyti də gözəl bilirdi və Əhl-i Beytdən dəst deyirdi. Dedi, bu mövzuda 11 dənə kitab yazmışam. Allah lütf eləyib mənə. Onun üçün deyir İmam Sadiq əleyhissalam, xəstəlik zamanı insan mütləq ağlayacaq. Və bir də harda ağlayacaq? İnsana bəla gəldikdə.
İnsanın başına bir bəla gəldikdə başlayacaq ağlamağa. Onun daha çarəsi qalmayacaq. Kimlərəsə dəstək, kimlərdənsə kömək yox. Bəla yetişdi. Allah göstərməsin, bir dənə böyük zəlzələ oldu. Bir dənə böyük tufan oldu. Bir dənə təsəvvür getirin ki, bir neçə vaxt bundan qabaq bir dənə Azərbaycanda, Bakıda olmayan dolu düşdü. Adamlar var ki, ağladılar. Dedilər, biz belə şey görməmişdik. Bu yaşımıza qədər rayon əhli bunu görmüşdü. Şəhər cəmaatı bunu görməmişdi. Deyir, başladım ağlamağa ki, bu xırda yağır, bu dolu. Prezident bu böyüsə nələr olar? Və mən bunu yaşadım, deyir. Deyir, bəla yetişəndə insan ağlayacaq. Dördüncü nədir? Deyir, dördüncü odur ki, bir insana müsibət üz verdikdə o mütləq ağlayacaq. İndi Kərbəla müsibəti elə belə müsibətdir. Kərbəla müsibəti ağır bir müsibətdir. Müsibət yetişdikdə deyir, ağlayacaqsan. Beşinci bir insan intizar çəkdikdə və nəticədə ağlayacaq. İndi bugün deyə şükür Allaha həmd olsun ki, sosial şəbəkə, insanlar hansı ölkədə olmağından asılı olmayaraq görürsən, danışırsan, münasibətlər qurursan. Adamlar var idi, illər öncə uzaq səfərlərdə idi, intizarın çəksən ki, ay oğlum nə oldu mənim, əzizim nə oldu mənim, gəlib çıxmadı. O qədər intizar çəkirsən ki, və sonda hədəfin ağlamaqdır. Və sonda başlayırsan ağlamağa ki, görürsən mənim uşağımın başına nə gəldi, mənim əzizimin başına nə müsibətlər gördü. İntizar dönəmində ağlamaq və bunun bir dənə mərhələsi var. Bilirsiniz də nə mərhələdir? İmam Zaman ağa üçün ağlamaq. Zəmanə imamı üçün intizar dönəmini yaşayırıq. Əziz möminlər, o ağaya ağlayın ki, ağa sizi qəbul eləsin. Ağanın sevgilisinə çevirin ki, ağa sizi sevsin. Əgər o sevgini yaşamasanız, o intizar dönəmində ağanın üzünə necə baxacağı bilməyəcək. İntizar dönəmində ağlamaq və bir mərhələ ayrılıq dönəmində ağlamaq. Allah bütün dünyadan gedənlərə rəhmət eləsin. Ayrılıq mərhələsi. Adam var, atasını yola salır. Adam var, əzizin yola salır. Qucaqlayır onu, basır bağrına. Ayrılıq dönəm. Artıq o əbədiyyətə qovuşur. Sən fani dünyadasın. Və o çox ağır bir haldır. Bu halda insan ağlayır. Böyük müdriklərdən biri deyir, anam son anda can vermə anı idi. Gördüm, deyir, son nəfəsini verir. Deyir, özümdən asılı olmayaraq, bastım deyir bağrıma anamı. Dedim, ana, mən səndən ayrıla bilmərəm. Deyir, qəlbimdən, niyyətimdən bu keçdi. İlahi, mənim ömrümdən anama nəsib elə ginə. Anamın ürək döyüntüsü mənim ürək döyüntümlə eyni vurur. Deyir, dedim, ilahi, mənim ömrümdən anama əta elə ginə. Və deyir, o anda gördüm ki, öz halım pisləşdi. Çox pis oldum, deyir. Və deyir, bir də gördüm ki, həyat dəyişdi, tərsinə oldu. İndi anam yaxşıdır, mən can verirəm. Demirdin, ölmək istəyirəm. Mənim ömrümdən ver. Allah deyir, verdim də sənin ömür, valdım, verdim ona. İndi ölüm yatağında. Sənsən, anan dünyada. Ana necə dözər bu balasının ağrısına? Deyir, ana da deyib, baxdı belə, dedi, ilahi, mən bu cür yaşamaq istəmirəm. Mənim oğlumdan sonra dünyada yaşamağın nə adı var da? İlahi, bu uşağın dediyini qaytar. Mən istəmirəm evladımın intizarını çəkim, evladımın əziyyətini çəkim. Mən belə ayrılığa dözə bilmərəm. Bu qədər deyib bir-birlərini sevirdilər ki. Deyib bir hal deyib gördüm ki, həmən müdrik danışır. Deyib gəldim gördüm ki, ana da, evlad da ikisi de dünyasını dəyişib. İkisi də ömrünü tamamlayıb, ayrılığa dözə bilmirlər. Onun üçün deyir, ayrılıq zamanı insan mütləq ağlayacaq. İnsan əzzini itirdikdə, o ondan ayrılanda, o ona dözə bilməyəcək. Və bir mərhələ də hansı mərhələdir? İnsan ölüm yatağına düşdü, xəstəliyə düşdü. Artıq ölüm yatağında son anda insanın ki, gözünün önündə bütün hadisələr canlanır. Mən bunun hadisəsinin özüm yaşayanlarından olmuşam.
Bir nəfər ömrünün son anı idi, can verirdi. Onun üçün başının üstündə Quran oxuyurdıq, kəlmə-i şəhadət deyirdi, o ağlayırdı. Gözündən yaş gəlirdi. Bir anda başını qaldırdı, dedi, ağa, kəlmə-i şəhadət necə idi? Necə idi kəlmə-i şəhadət? Biz təkrar tez-tez dedi, bu da dedi. Deyəndən sonra üzün çördü, qibləyə öldü. Ölümün son an nöqtələrində başladı ağlamağa. O bütün həyat səhnəsi ki var, gözünün qabağında canlanır. Quranda Allah bu cürə buyurur, yevmə tubləs sərair, insanın rəngi saralacaq qiyamətin günü. Dünyada da belədir, hələ dünyadan getməmişdən qabaq da belədir. Yevmə tublə yədək, əlini çeynəyəcək qiyamətin günü. Dünyada da belədir. Adamlar var, hisslənəndə neynirlər? Əlin tişləyir, görürsən, yumruq atır divara, özündə deyir də artıq özünü idarə etmək itirib bu adam. Artıq o hala gəlib yetişib ki, özündə deyil. Onun üçün buyurur ki, insanlar ölüm yatağında da ağlayacaqlar. Və bu onun son mərhələsi olacaq. Ona görə İmam Sadiq əleyhissalam buyurur ki, bu mərhələləri insan yaşamadan öncə Peyğəmbər əhl-i beytini ağlasın. Onlara göz yaşı töksün. Onlara ağlasın ki, axirətin günü, böyük sıxıntı yetişəndə, qəbr əzabı yetişəndə, onlar o mərhələdə ağlamasınlar. İmam Sadiq əleyhissalam buyurur ki, bir dəstə insan qəbir sıxıntısından amanda olacaqlar. Onlar həm qəbr əzabının cavablarını rahat verəcəklər və həm də onlar orada ağlamayacaqlar. Onlar Peyğəmbər, əhl-i beytini sevən şəxslərdir. Həzrət İmam Hüseyn əleyhissalamın müsibətinə göz yaşı tökən insanlardır. Onlar ağlamayacaqlar. Qəbir sıxıntısı, axirət mənziləsi söz anlayışında asandır. İnsan onu gözünün qabağında canlandıra, görə ki, nə haldır? Peyğəmbərimiz Vaqiə surəsindən söz açanda deyirdi, Vaqiə surəsi məni çox qocaqdır. Bir dənə o surəni oxuyun, o surəni hələ tərcüməsini oxuyun. Görün, orada Allah nələri xatırladır, nələrdən danışır. Qiyamətin səhnələrini danışır. İnsanın halı pisləşir o surəni oxuduqda ki, nələr olacaq, nələr baş verəcək. Bu söz anlayışında hasandır. İnsan onu oxuyanda bir an yaşası nə olar ki, həqiqətən vaxt belə olacaq. Allah rəhmət eləsin, mənim ustadım bir dənə gözəl sözdür. Dedi, festivallar keçirilir, Quran festivalı keçirilir, hədis mövzusunda festivallar, dini maariflənmə festivalları keçirilir. Bir dəfə bir festival keçirirlər, bir tədbir keçirirlər, Quran yaşayanlar. Görürsən, nə qədər Quranla yaşayanlar var. Barmaq hesabı ilədir. Yəni, Quranın sözlərini eşidib, o ilə yaşayan var. Çox az insan var ki, Quranla yaşayır. Ona görə Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin əziz balası İmam Hüseyn əleyhissalamın müsibəti ağrılı, acılı müsibətdir. O müsibət göz yaşı ilə qurtarılası müsibət deyil. Ağlamaq insanı sakitləşdirmək, təmkinləşdirməyə yetişdiriblər. Özünü rahatçılığa yetişdirə bilərsən. Amma bu müsibətə Allahın mələkləri, bütün ərş-i aləm hamısı ağlayır. Nə qədir canlı varsa, canlı aləmdə hamısı ağlayıb bu müsibətə. Yəni, bu müsibət bir ailənin, bir insanın müsibəti deyil. Bu müsibət bir dənə böyük bir müsibətdir ki, sonuncu Peyğəmbərin əziz balası, nübüvvət aləmi, Peyğəmbərin tapşırdığı əhl-i beyt, cavanı ki, cənnətlə onu müjdələyir, bundan möhkəm yapışın, cənnətə bunun vasitəsini gedərsiniz. Bu adamı öldürməklə cənnətə mi getmək olar? İnsanların cənnət anlayışı pozulur və cənnəti əldən buraxır insanlar. Və bugün ağlamaqla biz cənnəti əldə edə bilərik və o cənnət cavanını biz axtarmaqla,
cənnət zavanını sevməklə biz gedib yetişə bilərik ora. Xanım Zeynəb salamullah əleyha o qədər müsibətlər gördü ki, bu günlər onun ağrılı-acılı müsibətləridir. O qədər müsibətlər gördü ki, bütün müsibətləri xanım Zeynəb gözü ilə görən bir xanım idi. Bilmirdi hansı Kərbəla qəhrəmanını ağlasın. O qədər ağladı ki, Şam şəhərinə gələndə, elə ki o şəhərə yetişəndə, qadınlar xanım Zeynəbi tanımadılar. O halətə düşmüşdü. Balaları sakitləşdirmək, Həzrət İmam Hüseynin müsibəti, evladları, qardaşı balaları, əzizləri, hamısının müsibəti xanım Zeynəbdə idi. Və bu uşaqlar, körpələr, hamısı xanım Zeynəbin üzərində idi. Və hamısı xanım Zeynəbin həvalə olunmuşdu, ona tapşırılmışdı. Deyir, bir qadın yaxınlaşdı xanım Zeynəbə. Dedi, ey qadın, sən kimsən? Sən kimsən belə? Xanım Zeynəb deyir, onu tanıdı. Təfsir dərsində həmən o qadın xanım Zeynəbdən dərs almışdı. Dedi, sən kimsən? Sən Peyğəmbər balasını tanımayan olmuşsan. Sən, nəuzubillah, xanım Zeynəbə deyir, Allahsız bir adamsan. Allah lənət eləsin. Yezid lənətullah elə ki, Peyğəmbər əhl-i beyti Şama daxil olanda demişdi, bu insanlar Allahsız insanlardır, bu Şama daxil olanlar. İmam Səccad deyir ki, heç o Kərbəla müsibəti bir yana qaldı. Bu söz bizə ələ bir od vurdu ki, bir adama ki, Allahsız deyəsən, bu söz bizə çox ağır bir gəldi. Xanım Zeynəb səlamullah deyir, gəldi o qadın mənə yaxınlaşdı, dedi ki, sən niyə Allahı tanımırsan? Deyir, baxdım o qadına belə. Deyir, dedim, ey qadın, 5 il mən bu şəhərdə xanımlıq eləmişəm. Mən bu şəhərdə dərs demişəm. Mən Əlinin qızı xanım Zeynəbəm. Mən o Zeynəbəm ki, Peyğəmbər evi, Peyğəmbərin dilindən eşitdiyiniz ayələri mən sizə deyirdim. Mən sizin bütün bilmədiklərinizi Peyğəmbərdən öyrənib deyirdim. Mən Əhlinin qızı Zeynəbəm. Mən Həzrəti Hüseynin bacısı Zeynəbəm. Deyir, qadın vurdu başına. Dedi, ya Zeynəb, sən nə hala düşmüsən? Ya Zeynəb, sən bizə Qur'an dərsi deyirdin. Düşdü, deyir, əyaqlarına xanım Zeynəbin, gördü əyaqları, nə halətdədir bu qadını. Əllərini öpdü, gördü, nə halətdədir bu qadını. O qədər qəmsi vurmuşdular bunlara. Dedi, ya Zeynəb, bir neçə aya sən nə hala düşmüsən? Dedi, bütün Kərbəla müsibəti məni bu halə saldı. Mən bütün əzizlərimi itirib Şam'a gəlmişim. Ələ lənətullaha ələl qovməz zalimin və ya səyələmullezine yənqəlibu yüqəlləb. Allah Kərbəla zalimlərinə lənət eləsin. Allah Əhl-i-Beyt sevərləri və Əhl-i-Beyt sevərlərin yolunda sabit qədəm olan insanlara, o yolda göz yaşı tökənlərə, o yolu sevənləri zəmanə imamı ilə məhşur eləsin. Allah zəmanə imamını bizdən razı eləsin. İmam Zaman ağanın səlamətçiliyinə və onun dünya və axirət bizdən razı qalmağına 3 dənə müqərrər səlavat hədiyyə eləyir.